Ne bilim. Yəni ard ardınca oldu maşallah. Ard ardınca deyirlər ki, başqa nə var, nə bilirsən? Bəli, o qədər şeylər var ki, elə görmürsən. Sadəcə zaman lazımdır. Vətənd xanım, davam edəcəyik, amma gəlin bir müsahibəyə də baxaq, ondan sonra qayıdaraq studiyamıza. Buyurun. Rolda mamamdır, mamıçqamdır, qəşəng döyür bizi. Şəxsi münasibətimiz də çox yaxşıdır. Biz padriyat filmə çəkilmirik ki, biz gülüb danışırıq, arada da filmə çəkilirik. Bar verən ağac həmişə daşlanır, o heç. Biri uğuru varsa, ondan danışılırsa, ümumiyyətlə danışılırsa sənin haqqında demək ki, sənin uğurun var. Uğuru olmayan adam, yadda qalmayan adam haqqında kim danışır ki? Heç kim. O ki olur, hərdən bir də görsə, hansısa bir sözünü bəyənmirlər, hansısa bir sözündən tuturlar ki, bu sözü niyə işlətdi? Olur, sən bütün gün efirdəsən, səhərdən axşama qədər efirdəsən, mexaniki səhv ola bilər hər adamda. Yəni, normal, heç efir adam olmasın, normal həyatda insandır. Adam bir danışana deyirsən, ay, çaşdım, bu nə idi, belə demək istəmirdim. Sən normal həyatında o sözü fırladıb dayandıra bilirsən. Bu da canlı efirdədir. Mexaniki olaraq adam hər bir sözü deyə bilər. Səvimlilikdən irəli gəlir, sərbəstliyindən irəli gəlir. Olduğu kimi, yəni maskalansa, digərləri kimi. Təbii ki, o da fikir verər, bunu deyim, bunu deməyim, belə deyərəm, belə fikirləşirlər. Maskalanmır, təbiidir, ona görə də elə çıxır. Gözəl aktrisiyonuz Xəyali xanım fikirləridir. Çox maraqlı bir məqamlar toxundu. Doğrudan da, Mətəni xanım, mən bir şey qeyd eləmək istəyirəm ki, doğrudan da hər zaman verişinizə baxırdım, hər zaman fərqli olmuşsunuz və sizin gəlişiniz bir partlayış oldu, doğrudan da. Elə ki, hər şey var idi, amma bir nəsə çatmırdı. Yəni ki, o elə ki, boşluq deməzdi, məkanınız, vaxtınız idi sizin. Və doğrudan verişiniz çox baxılırdı. Reytinglərdə birinci idi, baxılırdı, hər kəs sizi verişdə gəlmək istəyirdi. Siz özünüz çox maraqlıydınız, hər zaman nələrsə yeni şeylər axtarırdınız, o natik ritim qrupu ilə olan rəqsiniz çox, yəni o ritmi tutmaq onu hər kəs bacarmazdı. Yəni çox ekskluzivlər, maraqlı şeylər var idi. İstəyənlər də oldu, sevənlər də oldu, tərifləyənlər də oldu, əlbəttə ki, rəqabət də oldu, paxıllığı çəkənlər də. Belə deyək, vurmaq istəyənlər də oldu. Bax, onda da mətanətliydiniz, güclüydiniz. Bax, zaman keçib, indi o günlərə baxanda necə fikirləşir, nə fikirləşir? Deyirəm ki, nə yaxşı ki, o elə bir şey gəldi, keçdi mənim həyatımdan. Onda tanıdın dostluğu da, düşmənivi də, sevinəni də, sevinməyəni də. Üzvə güləni də, arxanda danışanı da. Bax, orada mən tanıdım Zümrüd. Hamısını belə sıraya düzdüm ki, aha, bu iyiymiş, barmağımı dişlədim. Deməli, belə şey lazımdır insanın həyatında ki, səni silkələsinlər və sən də dinən ki, hamıya qarşı belə olma. Hərdən mənə deyirlər, sən niyə bu qədər sadəsən, mənə deyirlər. Sən niyə bu qədər hamıya qarşı eynisən, deyirəm, mən bacarmıram. Mən buyam. Mən buyam. Uşaqla uşaq kimi, yaşlı ilə yaşlı kimi, cavanla cavan kimi, çılğınam da. Məsəl üçün, bugün öz çəkilişimizdə, 5 gəlində, qızlar orada iş görür, mən də orada kablokda priqılka dopanıram. Hamı baxır ki, kablokda. Deyirəm, boş dayanmayım da, qollar iş görür, mən də priqılkada. Deyirəm, çünki ayaqqablarımı soyunda. İnsanları tanımaq mənim üçün heç nədir. Və mən, bir şey var ki, mən kinli insan deyiləm. Çox tez insanları bağışlayıram. Bu da mənim belə yəqin ki, ən zəif yerimdir də. Bağışladınız insanları. Mən hamını bağışladım. Mən kiməm kim? Yox, sizi incidənlərə, sizə daş atanları. Daş atan artıq daş özü gəldi ayağına dəydi. Mən kiməm ki, onu Allaha qurban olum. Böyük Allah əgər bağışlayırsa, mən kiməm? Mən heç vaxt heç kimi nə qarğımışam, nə heç kimi demişəm ki, belə elədilər, Allah canlarını sağ eləsə. Allah özü bilən məsləhətdir. Mətənd xanım, doğrudan da bəzən fikirləşirsən ki, sənət adamıyıq, efir adamıyıq, bəzən fikirləşirsən ki, diqqətdə ol. Bəzən olur ki, canlı efir doğrudan düşünürsən ki, hə, dedim, oldu, əhval ruhiyyədir. Amma bəzən fikirləşirsən ki, məsələn, mən indi Instagramı istifadə edirəm. Əlbəttə ki, hamımız istifadə edirik. Məsələn, mən hər zaman bir şəkil qoyuram, rahat dayanmışam, bir şəkil qoyuram. Nəsə, mənə gözləmədiyim bir videonu qoymuşam, tutalım bu yaxınları, bir video qoymuşam. Elə şəhərlər yazılır, sizdən gözləməsiniz, bu qədər ağırsız, sizin belə təbiətiniz var. Mən insanam, mənim də efirdən başqa şəxsi həyatım var. Mən də əylənirəm, mən də həyat yolaşımın əlindən öpələ bilərəm, başımdan öpələ bilərəm. Yəni, insanlar bəzən bunu qəbul eləmək istəmirlər. Budur da.
Mən elə insanlara bir söz necəbəm? Mən deyirəm ki, onlar həyatda heç nəyə nail olan insanlar deyil. Əslində, mənim heç vaxt mənim sosial şəbəkəmdə olmamışam. Kimsə mənim adımı açır Instagram səhifə, Facebook səhifəsi də. Mən ümumiyyətlə sevmirəm sosial şəbəkəni. Hətta bir dənə elə telefonda, WhatsAppdadır və salam. Başqa heç bir şey. Valla doğrudan çox vaxt gelir. Evə də gələndə mən o dəqiqə o işi gör, bu işi gör, uşaqlarla yeməklər, evin işi. Mən doğrudan çatdırmıram ki, kiməsə nəsə yazım, nəsə. Bir sən, Zümrüt əzizim, o yazan var, ətərdə vaxt tapırlar, bəxtəvərlər, o dəqiqə, çük-çük-çük yazdılar, doldurdular, səni tanıdılar, tanımadılar, sənin şəxsi bütün məsələlər və həyatıva bütün belə daxil olurlar, tapatarab, o yazdı, o birisi heç onu tanımır, heç bilmir söhbət kimdən gedir. Düz deyirsən, artıq tənqidə yox, təhqirə gedirlər, mən deyirəm, nə yazıq insanlarsız. Mən onlara baxır, derim ki, onlar həyatda heç nəyə nail ola bilmirlər. Əlləri işə çatmır, çörəyə çatmır. Ümumiyyətlə, elə insan deməli, həyatda sıfırdır. Ancaq paxıl insan. Mən Zümrüdün nailiyyətlərini görəndə sevinirəm. Niyə sevinməyim? Niyə mən paxıllıq eləməliyəm? Nətər yanı, Zümrüt bu paltardan giyindi, mən də giyim alım ki, necə yanı, mən tez bu qurtluluq bu içində, o nə demək, bu nə deməkdir? Niyə mən kiməsə paxıllıq eləməliyəm? Bunda ondan var, məndə niyə yoxdur bu, niyə elə giyindi mən, onun maşını belədi mənim ki, niyə belə, bu niyə onu yedi, bu niyə bunu ki, o dəqiqə söz desinlər, söz danışsınlar, gec gəlirsən, deyil və? Hə, harada? Gör saat necədir? Hər şey maraqlı insanlara. Gördün, başqa maşından düşdü. Sənə nə? Vertolyotla düşdüm, sənə nə? Bəli. Mətən xanım, maşallah, indi nə yəni, insanlar da nə yəni olar. Bizi sevənlərin canı sağ olsun, sevməyənlər də bizə baxsınlar. Bəli, bu məqamda mən istəyərim ki, Mətən xanımın maşın sevdası var və gözə bir maşın sürür Mətən xanım. Gəlin, baxıq görün, nə maşın sürür Mətən xanım. Baxıq görək. Haçan çəkmişsiniz onu? Sür də, sür. Onlar vərdiş eləyib. Onlar vərdiş eləyib. Onlar vərdiş eləyib. Sen yavaş ol. Lab, yavaş ol. Mətənd xanım, bunu bizim redaktorumuz axtaranda Sina qızı məlumatlar tapıb. Bu nədir? Nəyin çəkilişdir? Bu, beş gəlinin ilk buraxılışı idi, qəbələdə idi. Çöktürmüş o, sürdüz o məməlli başdı. Hə, o çəkildi kənara. Dedim, mən bunu necə sürüm? Özü də deməli, dik tavan ayqabıdır. Heç nə, yox, orada belə giyinmişdi. Çünki rayonda idi, palçıqlı yer idi. Belə də qabağı da palçıq bağlayıb, mən heç nə görmürəm də. Dirləşdi, sür də, dedim, ara sürüm. Nəsə, bütarə ilə bunu da sürdüm. Olsun sizə, maşallah. Bir şey dedi Məstəri Mətənd xanım, elə bil ki, bir məqam oldu ki, hamı gözləyirdi ki, Mətənd xanım efirə çıxsın və nə yığılmışdısa başlasınlar, yəni ki, yağdırsınlar. Bir canlı yayımda olan o hadisədən sonra, ondan sonra yenə də problem oldu efirdə, bir gəldiniz efirə, bir verilişə gəldiniz, orada şəxsi həyatınız haqqında danışdınız, o da bir problemə çevrildi. Mətənd xanım hər yerdə bir atlayış eləyirdi. O olunuz oldu, sonra görür ki, Mətənd xanım hansı toyda qəbrək eləyib, onu da götürürlər, müzakirə eləyirlər. Yəni, əslində bu da yaxşı bir şeydir, yəni ki, elədiyiniz hər bir şey bir hadisəyə çevrilir. Deyir, bu yaxınlarda hansısa filmin premierası idi, orada getmişik, görəm qız yaxınlaşı müsahibə, deyirəm, istəmirəm qızın müsahibə. Bir dənə bir söz deyirsən, onu başqa cür deyirəm, yozurlar, deyirlər, deyirəm, get başqasından göbələ, axı deyirsən, xoy, sizdə olanda deyir, oxu sayı çox olur, partlayış eləyirsiniz, dedim, dayı, get, get, partlayış hələ çox var, get, başqa vaxtı gələrsən. Yəni, bu yaxınlarda iş yoldaşımızın toyu idi, rəqs eləyirdim, gördüm, əyəqqabım sürüşür də, sürüşür, mən də sevirəm tez-tez rəqs, əyəqqablamı çıxartdım ayaqla. Səhər görürəm, bütün saytları, bütün, ayaq yalın, dedim, neynəmişik ki? Ayaq yalın rəqs eləmişik də. Yorurdu, ayaqlarımızı yorulurdu. Yorulur, hə, qablukda. Ayaqlarını rəqs eləyirəm. Doğrudan, hə, nə olsun ki, rahatlıqdır, onda daha yaxşı sərbəst olsa. Bəlkə əhd eləmişəm ki, ayaq yalın oynayacaq. Sındıra-sındıra oynayamış yoldaşım, bu toyda birini mən sındıra-sındıra oynaya bilməyəcəm. Bax, hər şeyi söz eləyirlər, hər bir kəsi söz eləyirlər. Amma bunu bir, yəni yaxşı tərəfi də var bunun, Mətənd xanım.